Şəki rayonunda yol qəzası baş verib. Reportun Şimal-Qərb bürosunun məlumatına görə hadisə bugünkü orta saatlarında rayonun Qayabaşı kəndi ərazisində qeyd alınıb. Belə ki, Yevlax şəhər sakini Təbriz Aydın oğlu Yusifovun idarə elədiyi VAZ-2106 markalı avtomobil hərəkətdə olarkən idarə etmədən çıxaraq aşıb. Maşın aşan zaman sərnişin Qəbələ rayon sakini 1973-cü il təvəllüdlü Bayram Aşırəliyev özünü yeri atmaq istəyərkən ağır xəsarət alıb. Avtomobildə olan digər sərnişin də müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıb, onların vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.